Paytaxtın Nərimanov rayonu Ələşrəf Əlizadə küçəsi 61 ünvanında çox mərtəbəli yaşayış binasında yanğın baş verib. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğınla Mühafizə Xidmətinin və Xüsusi Riskli Xilasetmə Xidmətinin müvafiq qüvvələri cəlb edilib. Yanğın sahəsi 85 kvadrat metr olan 3 otaqlı mənzildə qeydə alınıb. Hadisə zamanı 20-yə yaxın sakin təxliyə edilib. Yanğın söndürənlər alovun genişlənməsinin qarşısını alıb.